Uşaqlar, evdə qalaq təsirdən qalmayaq. Biz sizin üçün işdə qaldıq. Siz də bizim üçün evdə qalın. Evdə qal, sağlam qal. Biz sizə qoruyun, siz də səhətinizi qoruyun. Biz hər gün onlayn dərs keçirik. Dərslərdən heç geri qalmırıq. Bu virüsdən qorunmaq üçün qaydaları düzgün əməl etmək lazımdır. Bu virüsdən qorunmaq üçün əllə təmas etməyin. Bütün qaydaları əməl etsək, virüsdən yolunmaz. Evdə qalaq sağlam olar. Sağlam olmağımız üçün evdə qalmaq lazımdır. Biz evdə qalaq ki, sağlam olaq. Bu isə bizim təhsilimizə müayinə olmur. Sağlamlığımız her şeyden önemlidir. Evde kalak sağlam olun. Ben hava gidiyorum. Hava almaya gidiyorum. Yüreğim kısılır. Biraz girem hava alın. Nene yaşlıların çöle bayrağa çıkması kadarlanır. Bunun için evde kal sağlam ol. Sağlamsa da biz evimizde her günde derslerimizle meşgul olduk. Evde kalak sağlam olun. Koronavirüsü mevzu etmek için sağlamlığımızın qeydinə qalmalıyıq. Hər gün əlimizi yumalıq və şpitləməliyik. Laya, virusla tutulmamaq üçün əlin altına yox, dirsəyinə qorunmaq lazımdır. Virusdan qorunmaq üçün əllərimizi sabunla 20 saniyə yumalıyıq. Evdə ola sağlam qalaq. Bunun üçün evdə qalmaq kifayət etmir. Həm də yeni qaydalara əməl etmək lazımdır. Evdə qalan sağlam ol. Mənim həkimdir. O işdə qalır. Mən onu görmək üçün siz evdə qalın. Unutmayın, koronavirus aldığımız tədbirlərin heç birindən güclü deyil. Evdə qalaq, sağlam olaq.